1 manatlıq kağız pul nişanı mədəniyyət mövzusuna həsr edilmişdi. Pulun ön tərəfində Azərbaycanın milli musiqi alətləri, tar, kamancha və dəfin qrafik təsvirləri əksəttirilmişdi. Arxa fonda isə qədim Azərbaycan xalqçasının naxışları təsvir olunur. Pulun arxa tərəfində Azərbaycanın xəritəsini və milli ornamentləri görə bilərik. İndi isə 1 manatlıq kağız pul nişanının mühafizə elementləri ilə tanış olaq. Pulun ön tərəfində yerləşən mühafizə elementlərindən biri gizli rəqəmdir. Pulu aşağı istiqamətdə hərəkət etdirdikdə sol aşağı küncdə rəngi yaşıldan qızılıya dəyişən möcüzəli rəqəm görünür. Pulu işığa doğru tutduqda sol tərəfdə yerləşən sun nişanı, işıqda görünən nominal və manat sözünü görə bilərik. 1 manatlığın ön tərəfində böyüdücü ilə görünən xüsusi dəqiq çizgilər və mikromətn yerləşmişdir. Ön tərəfdə yerləşən əsas elementlərdən biri də qabarıq şəkildə hiss olunan relyevli nominaldır. Pulun ön tərəfinə diqqətlə baxsaq, yuxarı hissədə mürəkkəbsiz çap olunmuş AMB yazısını görmək olar. Ultrabənövşəyi işıq altında 1 manatın ön tərəfi ekrandakı kimi görünür. 1 manatın arxa tərəfində üzərinə manat yazılmış metal sap yerləşmişdi. Pulu üfüqi hərəkət etdirdikdə iki rəngdən ibarət səhrli xətlər görə bilərik. Burada həmçinin mikromətn, xüsusi dəqiq çizgilər və surə çıxarmaya qarşı xüsusi xətlər mövcuddur ki, bu da pulun həqiqiliyinin tanınmasında əhəmiyyətli rola malikdir. Ultra bənövşəyi işıq altında 1 manatın arxa tərəfi ekrandakı kimi görünür polon ölçülərinə gəldikdə isə uzunluğu 120, eni isə 70 mm təşkil edir.